Neftçalar rayonundan həqiqi hərbi xidmətə çağrılmış vətən müharibəsi iştirakçısı Füzuli rayonunun işğaldan azad olunması uğrunda gedən döyüşlər zamanı minaya düşərək bir ayağını itirmiş 19 yaşlı qazi Həsənov Murad Teyyub oğluna 3-cü qrup əlillik statusu verilib. Atası Həsənov Teyyub bildirir ki, bugün onun oğlu Murad'ın telefonuna mesaj gəlib. Ona 3-cü qrup əlillik statusunun təyin olunduğu bildirilib. Oğlum bu xəbəri eşitdi, çox pis oldu. Hirsindən əli ayağı əsir. Ölkə başçısına, adiyyəti qurumlara səslənirəm, bizə yardımcı olun, deyə qazimizin atası bildirib. Bir ayağını itirmiş qaziyə 3-cü qrup əlillik dərəcəsinin verilməsi əsil rəzalətdir və bu dərhal aradan qaldırılmalıdır. Bu addımı atanlar qanun qarşısında cavab verməli, qaziyə qarşı edilən bu haqsızlıq aradan götürülməlidir. Qazi Həsənov Muradın əlaqə nömrəsi 050 984 53 89.